məktəbli qız Bəli, bu xəbərdən gedir söhbət. 9-cu sinif şagirdi Masallıda itkin düşüb və rayonun Boradiga kənd sakini, 2007-ci il təvəllüdlü Quliyeva Oktyobrun 21-i, artıq 3 gün bundan öncə saat 15-radələrində yaşadığı evdən çıxıb və geri qayıtmayıb. Yeniyetmənin anası polisa müraciət edərək kömək istəyib, araşdırma aparılır. İstirəm bu mövzuda biraz ə, ə, ətraflı fikrimi bildirəm. Xatirimdədir ki, təkrar olsa da bunu deyəcəm. Ə, təxminən 2-3 il öncə Masallı rayonunun başqa bir kəndində yenə belə təxminən bu yaşlarda bir qız itkin düşmüşdü. Adı Səidəydi. Anası gəlirdi, mənim də qonaqlarından biri olduğum sənə axtarım verilişinə. Həmin vaxt ə, hər kəs bir hərə bir adamdan şübhələnirdi. Məlum oldu ki, axırda bu həmin Səidəni Əmsəoğlu zorluyub və qətlə yetirib. Demək ki, dəyərli dostlar, bu dünənə qədər biz bunu daha geniş auditoriya üçün deyirəm və hər kəs də xahiş edirəm, bax bu videomuzu paylaşsın. Çünki bütün hər kəsin bu mövzuda ayıq olması lazımdır. Əvvəllər belə fikirlər vardı. Əmsoğuldu, qardaşıdır, dayısoğuldu, qardaşıdır, bu onun bacısıdır, filandır. Zamanla gedişat göstərdi ki, bizim cəmiyyətdə bir çox məsələlər dəyişdi kimi, bu məsələlər də çox təəssüf ki, dəyişdi. Artıq burada övladlarınızı, xüsusən qız uşaqlarınızı hər kəsdən qorumalısınız. Bu belə. Günorta da dedim bu barədə ki, bəli, vaxt vardı. Bakıda cəmi bir dənə cinsi arzuluq tanıdığımız bir adam vardı. Samir Bağirov bir 5-3 nəfər də belə Amma görürsüz indi cəmiyyətin 30-40-50% artıq o prosesi gedir, yaxşılardan uzaq və artıq o üzdə olan hörmətli də olan elə onlardır. Deməli biz bir çox şeylərimizi itirə-itirə gedirik ki, onlardan da biri bax bu kimi dəyərlər. Ona görə xüsusən qız uşaqlarınızın belə deyək də elə bələkdən ta qəbrəvəninə qədər qorumağınız lazımdır. Bu bir, ikincisi Bu fikrimə görə ki, mən tənqid eləyəcəksə öz işidir, amma bunu bunu deyəcəm və mantiqla belə izah eləyəcəm ki, əslində nə üçün bu fikirdəyəm. Tamam, bir qız uşağı öz əmis oğlunun bacısı sayılır. Anladım. Bəs yaxşı, Bayram oğlu sonra o qızı nə təriklə evlənir, alır? Yəni bizim mentallığımızda da bəzi çatışmayan şeylər var ki, bunu qədimdə belə idi, köhnədə belə idi şeylərlə, kimi fikirlərlə bastırmağa çalışırıq. 3-cü sinifdə deyirlər bu sənin bacındır. Tamam. 6-cı sinifdə deyirlər bacındır. Oğlan gedir əskərə gəlir, sonra həmin o bacı deyir adamı tutub alırlar ona. Şəhər yox, indi arvadındır. Yəni o baxımdan da və yaxud da bir kişinin iki oğlu var, qardaşının da iki qızı var. Deməli bu oğlunun birinə o qardaşının qızının birinə alır. Bunlar o ələri var. Amma bu birisi oğlan tay ilə, o birisi qız bacı qardaşdır elə. Yəni bu ancaq bu bibəvərcilikdə bizdəmdir. Yəni belə deyim. Ümumiyyətlə bu Bakıda ə, Azərbaycanda kənd var ki, Bax, bir nəfər şeih yazmışdı ki, bizim bir qohum var deyir, qohum qohumlar var. 200 ildə elə nəslin içindən gələk bu qardaşlarından birinə gedəydim. Həm oğuldan da oğuldur. Axır qardaş deyirik, deyirsiz. O baxımdan da bu kimi düşüncələrlə, bu kimi düşüncələr ki, bizdə var, ona görə övladlarınızı hər kəsdən qoruyun. Hər kəsdən. Xüsusən qız övladlarınızı, bir daha deyirəm, oğlanları da elə həmincə Gördüz o günləri, bir xəbər təqdim etmişdim. 7 yaşlı qızı, 21 yaşlı oğlan təcavüz elmişdi. Evin açarını nə qədər veriblər ki, rahat olsun, gəlsin, getsin. Bu qədər məsuliyyətsizlik olmaz. O 70-ci, 80-ci, hətta 90-cı illərin o qonşuluq var idi, bir-birinə ev anaçarını vermək filan. O dövrən getdi. O insanlar da getdi. İndi bilisiz kimin dövrənidir. İndi, indi. Ceylərə müəllim deyən adamların dövrənidir. Yəni bəziyət budur da, yəni bunu belə də qəbul eləyin. Ona görə də uşaqlarınızın əlindən bərk yapışın. Gözünüzdən qoymayın. Xüsusən o qız uşaqlarına görə vurğulayıram ki, indi oğlan uşaq belədir ki, 3 gün gec, 5 gün gec tapılarsa, daha doğrusu tapılacaq. Yəni istənilən halda, yəni bir oğlan bir atanın namusu deyil də, amma bir qız bir atanın namusudur. Yəni bu əgər Mental dəyərlərdən yanaşsaq belədir. Bütün hallarda övladlarınızı qoruyun, oğlan qız fərq eləmir. Amma qızlarınızı daha çox qoruyun. Görürsüz baş verənləri. Yəni danılmaz faktlar var ortada, biaburçuluklar var ortada, nə bilim, nə cür desəs hadisələr var. Yəni sonra da amma belə o o adamları ümumiyyətlə mən başa düşmürəm də. Yəni biz bacı qardaşıq, biz belə felo filan edib nəticə budur. İndi Allah eləməsin. Bu qız da hansısa bir ə bilmirəm kimin zavalına gəlib Allah bilir. İndi iddia etmək istəmirəm, birdən doğru çıxmayacam. Məni qınayacaqlar, amma o vaxtlar o masallarda, həmin o hadisədə, Səidə məsələsində də Əmsoğlu deyirdi ki, yox, mənim bacımdır biz, belə filan, nə bilmənə. Amma sonra məlum oldu ki, zorlayıb, sonra da öldürüb. Yəni o baxımdan da ə, bax bu yaxınlarda bir taksi sürücüsü Prius-la gəlib orta məktəbin 13-14 yaşında qızlarına maşınla düşmədən təklif eləyib. Və bir də ümumiyyətlə e, qanunvericilikdə bu şəxslərin sonra bax 2 gün öncə birinə işkəstildilər. Şadatova soyadlı bir qadına, qadını öldürmüşdü, birlikdə yaşadığı qadını, onun 14 yaşında qızına da təcavüz eləyib, sonra onu öldürmüşdü. Bu hadə ona ömürlük işkəstildi və düz də oldu. Ümumiyyətlə bu kimi hallarda, bu kimi hadisələrə hörmətli izləyicilər. Mənim Yenə də vətəndaş mövqeyində, jurnalistikanı filanı qoyuram bir kənara. Hesab eləyirəm ki, burada artıq qanunvericilikdə bir maddə olmalıdır yalnız. Ömürlük, vəssalam, təcavüz eləmsə ömürlük, qutardı. Təcavüz eliyi öldürməsənmi, öldürməmsənmi, döyməsənmi, söyməsənmi də daxil yoxdur. Eləmsən vəssalam, ömürlük. Bitti. Yəni hər kəs də bilsin. İkinci bir qaydanı da sizə deyə bilərəm, amma bu çox şiddətli olar və bəzi adamlar deyəcəyi oynadı, anlaşılsız, insanlığa zidd, amma ağdalanma deyirlər də de ona. Heyvanlarda olan bir şey. Vəssalam, yəni məhrum edilmə, yəni kişilikdən məhrum etmə. Çünki ə, son xəbərləri gündəlik oxuyursan, yəni ən azı 2 gündən bir belə bir hadisə var. Kiminsə qızı itdi, kiminsə uşağı itdi, kiminsə həmsəoğlu qaçırdı, kiminsə qonşusu qaçırdı. Bu kimi halların qarşısını almanın bir dənə yolu var. Birməni al şəklində məhrum edirsən ə, və bunu da salırsan qanunvericilər və yaxud da ömürlük həbs. Bitdi getdi. Və şərhlərinizi oxuyuram. Ə, həyat